Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanda, tam mərkəzində, prospekt yolun kənarında 103 kvadratlı kupçalı bir mənzil çəkib sizə göstəririk. Gördüyünüz bura mənzilin qonaq otağından çəkilişə başlamışıq. Yeni təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Qarşısında mənzilin yerləşir mətbəxi, mərtəbəsi 15 mərtəbəli binanın 8-ci mərtəbəsində. Çox gözəl bir mərtəbədir. Yeri keramik qranitdir, altı istipoldur. Mənzilin baxışı həyətədir. 3 otaqlı düzəlib mənzilimiz. Kupçalıdır. Qazı, su, işığı daimidir. Keçək mənzilin giriş qapısını göstərim sizlərə. Prospekt yolu kənarı yaxınlığında Təzə Bazar, Köhnə Bazar, İrşad ona yaxındır. Bura mənzilin giriş qapısıdır. Bura görünür. Geniş bir foyesi var. Buradan rahatlıqla divan, kreslo qoyub əyləşmək olar. Sanitar qovşaq burada yerləşir. Göstər. Genişdir. Sanitar qovşağı da genişdir. Kupçalıdır. 103 kvadratdır. 103 kvadrat. Keçək yataq otaqları göstərir sizə. Bura bir yataq otağıdır. İki yataq otağı, bir qonaq otağından ibarətdir mənzilimizin. Təmirlə görürsünüz. Normal təmiri var, normalda yox, əla təmiri var həqiqətən. Yer laminatdır, döşəməsi laminatdandır. Keçək ikinci yataq otağını göstərim. Bura ailə üçün nəzərdə tutulmuş yataq otağıdır. Qarşısında eyvan yerləşir. Plastiklə bağlanıb eyvanımız, orada da kombi xətləri çəkilib. Dəyərli kanal izləyicilər, bu mənzil ilkin olaraq 149 min manata satışa çıxarılıb. Mənzil əldə etmək istəyən müştərilərin bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmayı unutmayın ki, belə bir gözəl evlərimiz çıxdılar, sizin də məlumatınız olsun. Sağ olun.